Salam xanımlar, necəsiz? İnşallah hər kəs yaxşıdır. Yeni bir vlogdan hər kəsi salamlayıram və bugün ilaxır çərşənbəsi, torpaq çərşənbəsidir. Hər kəsi baharın gəlişi ilə ürəkdən təbrik edirəm. Süfrələriniz həmişə ruzili, bərəkətli, canınız sağlam olsun və bütün qərib ölkədə yaşayan izləyicilərimi, azərbaycanlıları təbrik edirəm. Bahar evinizə firavanlıq, sağlamlıq gətirsin. İnşallah sülh əmin-amanlıq olsun hər zaman. Çalışdığım qədər çəkiliş etməyə çalışacağam. Ev əhli, hər kəs aşağıdadır. Mən də başlayıram yavaş-yavaş işlərimi görməyə. Bilirsiniz, öncədən qaynanamla bayram hazırlığını etmişdik. Sadəcə plovu dəmə qoyacağam. Aşıq arasında axşamdan etmişəm. Artıq yeni izləyicilər bildi ki, biz ilaxır çərşənbə günü, böyük bayramı həmin günü eləyirik. Keçən vlogda yazanlar oldu, həqiqətən də çoxluq təşkil etmədi, amma ilaxır çərşənbədə də edənlər var, amma 20-si, 21-i böyük bayramı elə qeyd edənlər daha çox təşkil etdi. Düyünü qoymuşam islağa, ona qədər də masanı düzəldəcəm. Bu dəri boşqab altlarını çox sevərək istifadə edirəm. Demək olar ki, bütün məclislərdə istifadə edirəm. İstədim masam belə bahar əhval ruhiyyəli olsun. Salfetdən belə zambak kimi dekor hazırladım. Çalışacağım sizdən də paylaşım. Burada valeh çəkir. Çəkib bitirəndən sonra baxıram ki, aydın çəkməyib. Yəni, necə qatladığımı aydın düşməyib. Daha sonra yenidən göstərdim necə etdiyimi. Tripodum yaxşı, ayağı yaxşı durmadığı üçün çalışdığım qədər çəkdim. Bu formada belə qatlayırıq. Daha sonra tərs çevirib, yenidən eyni formada qatlayırıq. Eyni küncləri bu formada qatlayıb. Daha sonra alt hissəsindən salfeti çəkib zambaq forması veririk. Ehtiyatla tuturuq ki, salfet cırılmasın.
divarlar bol-bol boyamışam. Bu yarım hissəsidir, yarısı da mətbəxtədir. Çünki papaq atmağa gələnlər ancaq yumurta istəyir, yəni şirniyyat, qoz, fındıq, belə şeylər istəmirlər. Özlərini görmürəm, amma kənardan səslərini eşidirəm ki, xala yumurta qoyun. Beləcə süfrəni də bəzədim. Keçən il vlogda, yəni Novruz vlogunda bol-bol çəkilişlər etmişdim, amma bu il çox çəkiliş edə bilmədim. Həm qaynanam, yoldaşım hamısı aşağıdaydı, mağazadaydı. Həm də ki, papaq atanlar o qədər idi ki, yəni heç vaxt edib telefonu əlimə ala bilmədim. Sizlərdə necədir Novruz adətləri layiqincə yerinə yetirilir, yoxsa unudulub etmirsiniz? Mən şəxsən içərisində yaxşı keyfiyyətləri, yaxşı ənənələri davam elətdirirəm. Amma qapı pusmaqdır, üzüyü sallamaq, bəzi inancları etmirik. Sadəcə paylaşmaq, yaxşı keyfiyyətləri içərisindən götürüb davam elətdirmək daha gözəldir. Qonşularım da pay gətiriblər, çox sağ olsunlar. Bu formada yavaş-yavaş süfrə hazırdır artıq. Və düşdük tonqal başına. Hey, bayramınız mübarək olsun. Düşəndə ona görə. Ay, orada nə qəşək qalıyıq. İstədim bu görüntülər kanalımda xatirə olaraq qalsın. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Uşaqlar bayram günü şəhid ailələrinin, müəllimlərlə birlikdə şəhid ailələrini ziyarətə getmişdilər. Yəni, onların sayəsində bu bayramları yaşayırıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Milyonlardan biri yetər, qoy bir daha ordular üz-üzə dayanmasın. Mən sülhə səs verirəm, bombaların səsinə beşikdəki körpələr çıxırıb oyanmasın. Mən sülhə səs verirəm, böyük kəndə şəhərlər viran olub qalmasın tüstü duman içində. Meydan da boyandı, al qanınıza. Güllələr səpildi dörd yanınıza, yağı necə qıydı ocağınıza, atıb çiçək kimi sönən şəhidlər. Dik dur şəhid anası, burada qəhrəman yatır, sinəşin güllə dişmiş, yaralı aslan yatır. Allah bütün şəhidlərimizə rəhmət eləsin, torpan sana yerdə qalanları versin. Borcumda qadalarım bu işi uşaqlara tanıdı. Sağ olun, Allah köməniz olsun. Siz yediniz mi azetini?